Hüquqşünas peşəsinə dair tələblər hansılardır? Hüquqşünaslar Azərbaycan Respublikasının konstitusiyasını, qanunları, hüququn əsas sahələrini, kargüzarlıq, insan resurslarını, məntiqi və psixoloji məsələləri bilməlidirlər. Həmçinin onlar məsuliyyətli, stresə davamlı, məlumatlarla işləmək, düzgün qərar vermək, gərgin iş şəraitində çalışmaq, analitik düşünmək və müşahidə bacarığına sahib olmalıdırlar. Bu peşənin sahibləri məhkəmə sistemində, prokurorluqda, Azərbaycan Respublikasının silahlı qüvvələrində, Məhkəmə Hüquq Şurasının üzvü, sərbəst auditor, dövlət və xüsusi notarislarda, dövlət qulluğunun müxtəlif vəzifələrində, ixtisaslaşmış hüquq müəssisələrində və fərdi qaydada çalışa bilərlər.